Heydər Əliyev prospektində yanan avtomobil söndürülüb. Bu barədə APA-nın sorğusuna cavab olaraq Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Stat, dərhal Dövlət Yanğından Mühafizə Xidmətinin yanğın söndürən qüvvələri hadisə yerinə cəlb edilib. Yanğın qısa müddətdə söndürülüb. Statın sonu, Daxili İşlər Nazirliyinin Nəqliyyat İntellektual İdarəetmə Mərkəzindən bildirilib ki, Nərmanov rayonu Heydər Əliyev prospekti Excelsior otelin qarşısında mikroavtobusda yanğın baş verməsi səbəbindən metronun Köroğlu stansiyası istiqamətində avtomobillərin hərəkətinə qısa müddətli tətbiq edilən məhdudiyyət aradan qaldırılıb.